Azərbaycan Polisi günü. Azərbaycan Respublikasında qeyd edilən xüsusi günlərdən biridir. Hər il 2 il tarixində qeyd edilir. Azərbaycan Respublikası Prezidentinin 6 iyun 1992-ci il tarixli 830 nömrəli fərmanı əsasən Azərbaycan Respublikası Daxili İşlər orqanları sistemində fəaliyyət göstərən milis mövcud hüquqi statusunu saxlamaqla polis adlandırılmış və eyni fərmanla iyun ayının 6-sı hər il Azərbaycan Polisi günü kimi qeyd edilməsi qərarına alınmışdır. Beləliklə, 1998-ci ilədək hər 6 il 6 iyun tarixi Azərbaycan Polisi günü kimi qeyd edilmişdir. 24 may 1998-ci ildə isə Azərbaycan Respublikası Prezidenti Heydər Əliyevin 710 nömrəli fərmanı ilə əsasən Azərbaycan Polisi gününün tarixi dəyişdirilmiş 1918-ci ildə Azərbaycan Demokratik Respublikası Daxili İşlər Nazirliyinin tərkibində ilk polis orqanlarının təsis edildiyi gün 2 il Azərbaycan Polisi günü elan edilmişdir. Həmin vaxtdan Azərbaycanda hər il 2 il tarixi Azərbaycan Polisi günü kimi qeyd edilir.